Salam uşaqlar. İbtidai icma quruluşunun testlərinin izahına baxaq. Dim toplu birinci hissədən. Birinci test. Azərbaycanda alt paleolit öyrənilmişdir. Baba Dərviş yaşayış yerindən tapılmış materiallar ola bilməz. Çünki Baba Dərviş erkən Tunçdadır. Kür-Araz mədəniyyəti əsasında ola bilməz. O da erkən Tunçdadır. Azıq mağarasından əldə edilmiş tapıntılar əsasında olacaq. C variantı. Qobustanda qədim qayaüstü təsvirlər də ola bilməz. Mezolitdir. Naxçıvanda Kültəpə abidəsi də ola bilmir. Çünki o da Tunç dövrünə aiddir. Erkən Tunca. Neolit dövründə ilkin əkinçilik vərdişləri meydana çıxdı. Bu yanlışdır, mezolitdədir. Müxtəlif sənət sahələr meydana gəldi. Bəli, B variantıdır. C variantında heyvanlar əhəlləşdirilmişdir mezolitdə. Yığıcılıq və ovçuluq əsas məşğuliyyət sahəsi oldu. Bütün dövrlərdə, yəni paleolitin bütün dövrlərində neolitə aid deyil. Y variantı isə heyvanlar daha uzaq məsafədən ovlanıb mezolitdə. Üçüncü test. Alt və orta paleolit dövrlərinin ümumi cəhəti. İctimai əmək bölgüsü Tunç dövrlərindədir, ona görə A ola bilməz. B. İlkin əkinçilik vərdişlərinin yaranması mezolitdədir, B də ola bilməz. Neandertal adlanan yeni insan tipinin mövcud olması alt paleolitdə yoxdur. Ağıllı insanın formalaşması üst paleolitdədir. Əmək alətlərinin daşınmazlaması hər ikisi dövrünə aiddir. Y variantı. Paleolit və mezolit dövrlərinin ümumi cəhəti. Əkinçilik mallarının əsas məşğuliyyət olması mezolitdədir, A çıxır. İstehlak təsərrüfatının mövcud olması, bu da deməli istehlak təsərrüfatının mövcud olması həm paleolitdə, həm də mezolitdə vardır. B variantı olacaq. Axirət dünyasının inamın yaranması orta paleolitdədir. Yaranma söhbəti bir dövrdə ola bilər. İki dövrü əhatə edə bilmədiyinə görə C-ni götürmürük. D variantı qəbilə icmasının yaranması. Bu da yaranma sözü üst paleolitə aid olduğuna görə götürmürük. Mövcud olmasaydı götürə bilərdik. Tayfa ittifaqları isə Tunç dövründədir. Uyğun variantı müəyyən edin. İlk şəhər mərkəzlərinin yaranması neolit. Bir olan variant gedir, yanlışdır. Çünki ilk şəhər mərkəzləri orta Tunçdadır. 2-yə baxaq. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi eneolit. Bu da yanlışdır. 2 olan variantlar da gedir. 1, 1, 2 getdi. Qaldı A və D variantları. Çünki sənətkarlığın müstəqil sahəyə çevrilməsi orta Tunçdadır. Sənətkarlıq müstəqil sahəyə çevrilməsi orta Tunç. Deməli 3 olan variant olacaq. Bir də 5 oturaq həyata keçid neolitdədir. Cavab A variantı. Uyğun variantı müəyyən edin. 6-cı test. Toxuculuğun yaranması erkən Tunç. Bu yanlışdır. 1 olan variant getdi. 2 variant getdi. 2-yə baxaq. Neandertal adamın yaranması orta paleolit. Bu doğrudur. Mütləq 2 olacaq. İlk metalın əldə edilməsi erkən Tunç. 4 olan variant gedir. Daha sonra 3-ə baxaq. İlk metalın əldə edilməsi eneolit. Bəli, doğrudur. 2 və 3 olacaq cavab. 2 isə D variantındadır. Azərbaycanda neolit dövrü üçün səciyyəvi idi. İlk əkinçilik vərdişləri mezolitdədir. Metal alətlərdən istifadə edilməsi yoxdur. Çünki eneolitdə yaranacaq ilk metal. Mənimsəmə təsərrüfatının yaranması, mənimsəmə təsərrüfatı alt paleolitdən mövcud idi. İstehlakdır. Əhalinin oturaq həyata keçməsi, bəli, D variantı. Ev heyvanlarının əhəlləşdirilməsinin başa çatması isə eneolitdədir. 8. Üst paleolit dövrünə aiddir. İnsanların sürü halında yaşaması. Bəli, üst paleolit dövründə insanlar qəbiləyə keçmişdilər artıq. İnsanların süni od əldə etməyə başlaması. Süni od orta paleolitdədir. İnsanların kollektiv halda yaşaması, bacarıqlı insanın yaranması, D-ni çıxırıq. Oddan ilk dəfə istifadə edilməsi də üst paleolitdə deyil, alt paleolitdədir. Deməli, cavab C, insanların kollektiv halda yaşaması olacaq. 9. Azərbaycanda mezolit dövrü üçün səciyyəvi deyil. Ox və kamanın ixtirası səciyyəvidir. Heyvanların əhəlləşdirilməsinə başlanması səciyyəvidir. Tayfa ittifaqlarının yaranması isə səciyyəvi deyil. Çünki tayfa ittifaqları orta Tunçdadır. İstehsal təsərrüfatına keçidin əsasının qoyulması isə mezolitdədir. İlk əkinçilik vərdişləri də mezolitdədir. 10-cu test. Neandertal adama aiddir. İlk dəfə daşdan əmək alətlərini hazırlaması. Xeyr, Neandertal adamdan əvvəl azıq adamı da
daş əmək alətləri hazırlaya bilirdi. İlk insan məskənlərinin salınması bu da yanlışdır. Azıq adamları onu bacarırdı. İlk dəfə heyvanın əhəlləşdirilməsi bu ağıllı insana aiddir. Qəbilədə yaşaması bu da ağıllı insandır. Ovçuluq və yığıcılıqla məşğul olması olacaq. Cavab Y. 11-ci test. Neandertal adama aiddir. İlk daş alətlər azıq adamına aiddir. A çıxır. Toxuculuqla məşğul olma ağıllı insana aiddir. B çıxır. Oturaq həyat sürməsi bu neolitdə başlayır. Qəbilə icmasında yaşaması bu ağıllı insana aiddir. Cavab Y. Ulu icmada yaşaması. Uyğunluğu müəyyən edin. Orta daş dövrü qəbilə icmasının yaranması 2 yanlışdır. 1-ə baxaq. Orta daş dövrü ana xaqanlığının mövcud olması. Bəli, biri 1 olacaq, çünki mövcudluqdan danışır. 3-ə baxaq. Yeni daş dövründə də ana xaqanlığı mövcud idi. Cavab 1 və 3 olacaq. O da D variantındadır. Uyğunluğu müəyyən edin. 1-ə baxaq. Orta daş dövrü mikrolit alətlərdən istifadə edilməyə başlanması. Bəli, doğrudur. Mezolitdə mikrolit alətlər var idi. 2-ciyə baxaq. Orta daş dövrü sənətkarlıq müstəqil sahəyə çevrilməsi. Xeyr, 2 yanlışdır. Çünki orta tunçdadır o hadisə. 3-ə baxaq. Yeni daş dövrü mikrolit alətlərdən istifadə edilməyə başlanması yanlışdır. 4-ə baxaq. Yeni daş dövrü sənətkarlıq müstəqil sahə. Bu da yanlışdır. Mis daş dövrü isə dəri işləmə sənayetinin mövcud olması. Demək, cavabın biri də 5-dir. 1 və 5 olacaq cavab. D variantı. 14. Heyvanlar uzaq məsafədən ovlanmağa başlandı. İnsanlar qida ehtiyatlarını daha da artırdılar. Bu, ox və kamanın kəşfinin nəticəsidir. Cavab D-dir. 15. Toxuculuq və saxsı qablar istehsalının yarandığı dövr neolit dövrüdür. Cavab A variantı. Mis alətlərinin hazırlanmağa başlanması təsərrüfatda əsasən daş alətlərdən istifadə edilməsi neolitdədir. Cavab Y-dir. İlk əkinçilik vərdişlərinin yaranması, ibtidai maldarlığın yaranması mezolitdədir. Mezolitin də açıqlanması orta daş dövrüdür. C variantı. 18. Uyğunluq pozulmuşdur. Üst paleolit dövrü ağıllı insan yaranıb. Doğrudur. Orta tunç dövrü sənətkarlıq müstəqil sahəyə çevrilib. Doğrudur. Alt paleolit dövrü insanlar süni oddan istifadə etməsi yanlışdır. Mezolit dövrü ibtidai heyvandarlığın meydana gəlməsi. Alt paleolit dövrü insanların süni oddan istifadə etməsi C variantı burada yanlış variantdır. Yəni cavab budur. Mezolit dövründə ibtidai heyvandarlıq meydana gəlib. Bu da doğrudur. Eneolit dövrü bizə məlum olan ev heyvanlarının hamısı əhəlləşdirilib. Bu da doğrudur. 19. Azərbaycanda neolit dövründə insanlar ilk dəfə metalla tanış olub. Yanlışdır. Çünki ilk dəfə metalla tanışlıq eneolitdədir. Sümük və daşdan alətlər hazırlanırdı. Bəli, bu doğru cavabdır. C variantı sənətkarlıq müstəqil sahəyə çevrilmişdir. Bu yanlışdır. Orta tunçdadır. Toxa əkinçiliyi xış əkinçiliyini əvəz etmişdir. Bu da yanlışdır. Erkən tunçdadır. Köçmə yaylaq maldarlığı da erkən tunçdadır. 20-ci test. Aşağıdakılar Azərbaycanda İbtidai icma cəmiyyətinin hansı mərhələsinə uyğundur? Ağıllı insanın formalaşmasının başa çatması, insanların ana xətti ilə qohumluq əsasında birləşmələri üst paleolit dövrünə aiddir. D variantı. 21. Uyğunluq gözlənilmişdir. Paleolit dövründə insanların istehsal təsərrüfatına keçidin əsası qoyulub. Xeyr, bu mezolitdədir. Mezolit dövründə insanlar mikrolit alət, bəli, cavab B-dir. 22. Daha əvvəl baş vermişdir. İnsanların toxuculuqla məşğul olması neolitdədir. Atdan minik və qoşqu vasitəsi son tunçdadır. Mikrolit alətlər mezolitdədir. Birinci ictimai əmək bölgüsü erkən tunçdadır. İlkin şəhərlər isə orta tunçdadır. Cavab C variantıdır. Mezolit. Daha əvvəl baş vermişdir. Axirət dünyasına inam orta paleolitdədir. Ana xalqının yaranması mezolitdədir. Köçmə yaylaq erkən tunçdadır. Üzümçülük və bağçılıq sahələri orta tunçdadır. İstehsal təsərrüfatının meydana gəlməsi isə mezolitdədir. Deməli, burada olacaq A variantı. 24. Orta daş dövrünün əlamətlərindən biri rabitəli nitqin yaranması. Xeyr, bu üst paleolitdədir. İlk insan məskənləri yanlışdır. Alt paleolitdədir. İlk əkinçilik vərdişləri, bəli, cavab C variantıdır. Nəsil qəbilə icmasının dağılması erkən tunçdadır. Əkinçiliyin nəsil təsərrüfat sahəsinə çevrilməsi isə neolitdədir.
25. Azərbaycanda ata xaqanlığının mövcudluğu dövründən fərqli olaraq ana xaqanlığı dövründə metallan alətlər hər ikisində var. Əkinçilik, maldarlıq meydana gəlmişdir. Bəli, cavab B variantıdır. Çünki mezolitdə yaranmışdı əkinçilik, maldarlıq. Kollektiv halında yaşama hər ikisində var. Əhalinin sənətkarlıqla məşğul olması hər ikisində var. İnsanlar saxsı qablar hazırlaması da hər iki dövrdə var. 26-cı test. Azərbaycanda 12-8-ci minilliklərdən fərqli olaraq 7-ci minillikdə, yəni mezolit dövründən fərqli olaraq neolit dövrünə aid hadisəni tapacaq. Axirət dünyasına inam mövcud olmuşdur. Xeyr, axirət dünyasına inam hər ikisində var. Daşdan əmək alətləri hər ikisində var. Qan qohumluğa əsaslanan insanların birliyi mövcud idi. Bu da hər ikisində var. Maldarlıq mövcud olmuşdur. Bu da hər ikisində var. İnsanlar duluzçuluqla məşğul olurdular. Cavab olacaq Y variantı. Çünki mezolitdə duluzçuluq yox idi. Azərbaycanda eradan əvvəl 12-8-ci minilliklərdən fərqli olaraq, mezolitdən fərqli olaraq 6-4-cü minillikdə, yəni eneolitdə əhali toxuculuqla məşğul olurdu. Bəli, cavab A olacaq, çünki mezolitdə toxuculuq yox idi. Neolitdə kəşf olunmuş, eneolitdə isə insanlar onunla məşğul olmuşdu. 28. Digərləri oxşar cəhətdə ikisinə də. 28. Uyğunluq gözlənilmişdir. İlkin şəhər mərkəzləri yaranıb eneolit. Bu yanlışdır, orta tunçdadır. Qəbilənin həyatında qadınlar mühüm rol oynayırdı üst paleolit dövründə. Bu doğrudur. İnsanlar süni od əldə etməyi öyrəndilər. Neolit. Bu yanlışdır. Çünki insanlar süni odu orta paleolitdə öyrəniblər. Daşların deşilməsi, cilalanması mezolit. Bu yanlışdır. Çünki neolitdədir. İlk metal əldə edilmişdir. Orta daş dövrü yanlışdır. Eneolitdədir. 29. Neandertal adam üçün səciyyəvi deyil. İbtidai maldarlığın əsasının qoyulması. Bu ağıllı insandır. Ovçuluq və yığıcılıqla məşğul olması. Digərləri Neandertal adama deməli cavab A olacaq. Digərləri təbiətin hazır məhsullarını mənimsəməsi, orta paleolitdə yaranması, təbii oddan istifadə filan bunlar hamısı aiddir. Neandertal adam üçün səciyyəvi deyil. Bilirik ki, Neandertallar orta paleolitdə yaranmışdı və bacarıqlı insanlar idi. Ovçuluqla məşğul olması səciyyəvidir. Daşdan əmək alətləri səciyyəvidir. Mənimsəmə təsərrüfatı ilə məşğul olması səciyyəvidir. Əkinçilik vərdişləri səciyyəvi deyil, mezolitdədir. Ulu icmada da yaşayırdılar. 31. Mezolit dövründə yığıcılıqla məşğul olan qadınlar toxumlar yerə düşüb, yenidən cücərdiyini, böyüdüyünü müşahidə etdilər. Onlar ağacla, sümüklə və sivri daşla torpağı yumşaldıb, ehtiyat saxladıqları yabanı bitki toxumlarının bir hissəsini bastırırdılar. Bu yolla ibtidai insanlar özləri üçün məhsul əldə edirdilər. Verilən prosesin nəticəsində ibtidai əkinçilik yaranır. Cavab A variantı. 32-ci test. Mezolit dövründə yığıcılıqla məşğul olan qadınlar toxumlar yerə düşüb yenidən cücərdiyini, böyüdüyünü müşahidə edirlər. Onlar ağacla və sümüklə və ya sivri daşla torpağı yumşaldıb ehtiyat saxladıqları yabanı bitki toxumlarının bir hissəsini bastırır, yenidən məhsul alırdılar. Verilən proseslərin nəticəsində xış əkinçiliyi əsası qoyuldu. Xeyr, ovçuluq və yığıcılıq meydana gəldi. Xeyr, ibtidai heyvandarlıq yarandı. Xeyr, sənətkarlıq yarandı. Xeyr, istehsal təsərrüfatına əsas qoyuldu. Bəli, cavab Y variantıdır. 33-cü test. Bacarıqlı, neandertal və ağıllı insan kollektiv formada yaşaması ortaya gedəcək. İlk yaşayış məskənləri salmışdır. Bacarıqlı insana gedəcək. 1-ə B. 1-ə B, 4-ə isə A, B variantındadır. 2-yə C, yəni neandertal insana gedəcək, orta paleolit dövründə meydana gəlmişdir. 3-ə D, ağıllı insana gedəcək, ağacdan sallar hazırlayırdı, düzdür, üst paleolitdə idi bu. Və 3-ə Y, ox və kaman ixtira etmişdi, bəli, ağıllı insanlar. Deməli, cavab B variantıdır. 34. Eradan əvvəl 12-8-ci minillikləri əhatə edən bu dövrdə heyvanlar uzaq məsafədən ovlanmağa başlandı. İbtidai maldarlıq və əkinçiliyin əsası qoyuldu. Söhbət mezolitdən gedir. Deyir ki, haqqında bəhs olunan dövrdən fərqli olaraq insanlar
Erkən Tunç dövründə istehsal təsərrüfatı ilə tanış oldular. Bu yanlışdır. Yəni mezolitdən fərqli olaraq digər bir dövrdə olan hadisəni tapmalıyıq. Eneolitdə əkinçiliklə tanış oldular. Xeyr, əkinçiliklə eneolitdə tanış olmayıblar. Üst paleolitdə Qəbilədə yaşayırdılar. Xeyr, mezolitdə də Qəbilədə yaşayırdılar. Neolitdə ilk sənət sahələri ilə tanış oldular. Bəli, cavab D olacaq. Orta paleolitdə ovçuluqla məşğul olur. Ovçuluq həmişə mövcud olubdur. Fərqli cəhət deyil. Cavab olacaq D variantı. Yəni mezolitdən fərqli olaraq neolitdə ilk sənət sahələri ilə insanlar tanış oldular. 35. Mezolit dövründən başlayan hansı proses eneolit dövründə başa çatmışdır? Qəbilə icması xeyr, üst paleolitdə başlayıbdır. Heyvanların əhəlləşdirilməsi cavab B-dir. Ata xaqanlığı Tunç dövrünə, istehsal təsərrüfatının yaranması eneolitdə başa çatmır. Elə bir cümlə yoxdur. Tayfaların yaranması da mezolitdə deyil. Ana xaqanlığı dövrünə aid olmayan əlamət. Heyvanlardan qoşqu vasitəsi kimi istifadə edilməyə başlaması. Elə cavab A-dır. Çünki heyvanlardan qoşqu vasitəsi kimi istifadə olması erkən Tuncdan başlayır. 37. Ana xaqanlığı dövrünə aid olmayan əlamət. Ox və kaman aiddir. İnsanların qan qohumluq əsasında birləşməsi aiddir. Heyvanlara inamın meydana gəlməsi ana xaqanlığı dövründə deyil. Toxa əkinçiliyinin yaranması neolitdədir, ana xaqanlıqdır. İnsanların misdən alətlər eneolitdədir, ana xaqanlıqdır. 38. Orta daş dövründə qəbilənin həyatında baş vermiş dəyişikliklərdən biri. Ata xaqanlığı yaranması yanlışdır. Söhbət mezolitdən gedir. Səsli nitqin meydana gəlməsi üst paleolitdir. İnsanların ana xətti ilə qohumluq əsasında birləşməyə başlaması yanlışdır. Misdən ilk dəfə əmək alətləri yanlışdır. Çox kiçik ölçülü mikrolit alətlərsə mezolitə aiddir. 39. Azərbaycanda yeni daş dövründə qəbilə icmasının həyatında yeni əlamətlərdən biri, yəni neolitə aid olan hadisə. Axirətə inamın meydana gəlməsi yanlışdır. Əkinçilik və maldarlığın əsas məşğuliyyət sahəsinə çevrilməsi olacaq. Çünki mezolitdə yaranan əkinçilik və maldarlıq neolitdə əsas peşəyə çevrilir. 40. Azərbaycanda neolit dövründə qəbilə icmasında yeni əlamətlərdən biri toxuculuğun yaranması cavab A-dır. 41. Uyğunluğu müəyyən edin. Daş dövrü paleolit və eneolit. Paleolitə ulu icmanın yaranması aiddir. Kürraz mədəniyyətə aid deyil. Əmək alətlərinin daşdan hazırlanması aiddir. 1-ə A və C gedəcək. 1-ə A və C isə B variantındadır. Onda 2-yə də AB gedir. Eneolit dövrünə A, mis alətlərinin hazırlanması doğrudur. Bir də B, ana xaqanlı mövzu olması doğrudur. 42. Azərbaycanda neolit dövrü üçün səciyyəvidir. İstehsal təsərrüfatına keçidin əsasının qoyulması yanlışdır. Əhalinin oturaq həyata keçməsi, ilkin əkinçilik vərdişlərinin yaranması yanlışdır. Saxsı qablarının hazırlanması aiddir. 2 və 4. 43. Ox və kamanın ixtira edilməsinin insanların həyatında əhəmiyyəti. Heyvanlar uzaq məsafədən ovlana bildilər və qida ehtiyatı artdı. Cavab 1 və 3. Azərbaycanda mezolit dövrünü üst paleolit dövründən fərqləndirirdi. Ulu icmadan qəbiləyə keçidin başa çatması, demək mezolit dövrünü üst paleolit dövründən fərqləndirir. 1 yanlışdır. İbtidai maldarlığın əsasını qoyulması 1-ə 2-dir. Birisi ox və kamanın ixtirasıdır. 4-dür. Azərbaycanda neolit dövrünü paleolit dövründən fərqləndirir. Mis alətlərdən istifadə 1-ə 1-dir. Təsərrüfatda daş alətlərin üstünlük təşkil etməsi ikisinə də aiddir. İstehsal təsərrüfatının cəmiyyətin həyatında mühüm rol oynaması 1-də 3-dür. 1 və 3. 46. Yeni daş dövrünə aid xüsusiyyətləri müəyyən edin. Daş alətlərinin deşilib və cilalanması bəli aiddir neolitə. Heyvanların əhəlləşməsi mezolitdədir. Quruçay mədəniyyəti alt paleolitdədir. Xış əkinçiliyi erkən tuncdadır. 1 də ilk sənət sahələri meydana gəlməsi 6. 1, 5, bir də 6 əhalinin oturaq həyata keçməsi neolitə aiddir. 47. Orta daş dövrünə aid xüsusiyyətləri müəyyən edin. Sümükdən alətlərin hazırlanması, bəli, əkinçilik və maldarlığın insanların əsas məşğuliyyətinə çevrilməsi. Əkinçilik maldarlığın yaranması orta daş dövründədir. İstehsal təsərrüfatının formalaşmasının baş çatması neolitdədir.
İlk əkinçilik vərdişlərinin yaranması. Biri də 4-dür. 1, 4, bir də 6. Mikrolit alətlərdən istifadə edilməyə başlanması. 48. Azərbaycanda alt paleolit dövrü üçün səciyyəvi idi. İri tayfa birlikləri ola bilməz, çünki erkən tuncdadır. Ulu icmanın yaranması, bəli, biri 2-dir. Süni od, orta paleolitdir, bu deyil. Qəbilə ola bilməz, sadə dini inanclar olacaq, biri də 5. Azərbaycanda eneolit dövrü üçün səciyyəvi idi. Heyvanların hələşməyə başlaması yanlışdır. Kurqan qəbirlər yanlışdır. Tunc dövründədir. Sənətkarlığın əhalinin məşğuliyyətində mühüm yer tutması, bəli, sənətkarlıq neolitdə yaranır, eneolitdə əsası olur. Biri 3-dür. Daş alətlərinin təsərrüfatda üstün yer tutması, bəli, biri 4-dür. 3 və 4. Əmlak bərabərçiliyin dərinləşməsi isə tuncdadır. Azərbaycanda ulu icma və qəbilə icmasının mövcudluğu dövrünə aid ümumi cəhətlər müəyyən edin. Maldarlığı mövcud olması yanlışdır. Əmək alətlərinin əsasən daşdan hazırlanması, bəli, biri 2-dir. Dini mərasimlərin icrası üçün ibadətgah yanlışdır, Tunc dövründədir. Cəmiyyətin həyatında qadınların əsas rol oynaması bu yanlışdır, çünki ulu icmada ana xaqanlığı yox idi. İnsanların yığıcılıqla məşğul olması, biri də 5 olacaq. 2 və 5. 51. Azərbaycanda ulu icma və qəbilə icmasının mövcudluğu dövrə aid ümumi cəhətlər müəyyən edin. Dəvə gözü çaxmaq daşından alətlər biri 1-dir. İnsanlar yalnız yığıcılıq yanlışdır, çünki qəbilədə artıq əkinçilik maldarlıq var idi. İnsanların ana xətti ilə qohumluq əsasında birləşməsi yanlışdır, çünki ulu icmada ana xətti yoxdur. Axirət dünyasına inam, bəli, hər ikisinə aid olan hadisədir. 1, 4. Əkinçiliyin məşğul insanlar içərisində əsas yer tutması da yanlışdır. 1 və 4. 52. Azərbaycanda neolit dövründən fərqli olaraq eneolit dövründə insanlar misdən əmək alətləri hazırlardı. Yanlışdır. Bir dəqiqə. Aha, bu doğrudur. 1-1-dir. Toxa əkinçiliyi, xışı bu yanlışdır. Erkən tuncdadır. İnsanlar saxsı qablar hazırlayıb. Biri də 3-dür. Ev heyvanlarının hamısı həlləşdirilmişdir. 4 də var. Bir dəqiqə bunun hamısına təzədən baxaq. Çünki 4 dənəli variantda davamı varmı? Xeyr, yoxdur. Deməkdir, Azərbaycanda neolit dövrünün fərqli olaraq eneolitdə misdən əmək aləti olacaq biri 1. Toxuculuqla məşğul olmaq oxşardır. Ona görə 3 olmur, biri də 4-dür. Ev heyvanlarının demək olar ki, hamısı əhəlləşdirilir. 1 və 4. Neolit və eneolit dövrlərinə aid oxşar cəhətlər, istehsal təsərrüfatının mövcud olması, bu düzdür, 1-dir. Metaldan bəzək əşyalarının hazırlanması, bu yanlışdır, çünki neolitdə metal yoxdur. Saxsı qablarının düzəldilməsi, bəli, bu oxşardır. 1, 3, bir də qadınların mövqeyinin üstün olması 5. 54. Paleolit və mezolit dövrlərinin oxşar cəhətləri, istehsal təsərrüfatının mövcud olması. Xeyr, bu yanlışdır, çünki mezolitdə yaranır. Təsərrüfatda daş alətlər, biri 2-dir. İnsanların rabitəli nitqə malik olması, bəli, 3-dür, çünki üst paleolitdən insanlar rabitəli nitqə danışırdı, 2-3. İnsanların ovçuluqla məşğul olması, bəli, biri də 4-dür. Ulucma mezolitdə yoxdur. Mezolit dövrünü paleolit dövründən fərqləndirən hansı xüsusiyyətlər neolit dövrü üçün xarakterikdir? Daşdan əmək alətləri mezoliti paleolitdən fərqləndirmir. Heyvanların əhəlləşdirilməsi, bəli, bu mezolitin paleolitdən fərqi və neolit oxşar cəhətidir. 2. Mikrolit alətlərdən istifadə, bəli, bu mezolitin paleolitdən fərqi və neolitlə oxşarlığıdır. 2-3. İnsanların qəbilə icmasında yaşaması, xeyr, bu oxşardır hamısına. Əkinçilik vərdişlərinin mövcud olması, biri də 5-dir, çünki bu da mezolitin paleolitdən fərqi neolit oxşarlığıdır. 56. Azərbaycanda 6-4-cü minilliklər tarixinə aid xarakterik xüsusiyyətləri müəyyən edin. 1. Əkinçiliyin maldarlıqdan ayrılması. 6-4 eneolitdir. 1 yanlışdır. Daş alətlərin məişətdə üstün yer tutması, bəli, doğrudur. Dairəvi yaşayış evlərinin inşa olunması, bəli, bu da doğrudur. 2, 3. Toxa ilə yumşaldılması, bəli, bu da doğrudur. Çünki toxa neolitdən var, eneolitdə də mövcuddur. Amma ibadətgahlar erkən tuncdadır. 57.
Birinci dənə testdir. 57. Azərbaycanda eradan əvvəl 6-4-cü minilliklərə aid xarakterli xüsusiyyətləri müəyyən edin. 57-ci istədik, yox. Demək, yenə eneolitə aid hadisə tapacaq. Toxuculuqda uzvlarından istifadə edilməsi, daş əmək alətlərinin hazırlanmağa başlanması 2 yanlışdır. Əhalinin məşğuliyyətində sənətkarlığın mühüm yer tutması. Eneolitdə bəli, sənətkarlıq mühüm yer tutur. İstehsal təsərrüfatına keçidin əsası yanlışdır, mezolitdədir. Biri də 5-dir. Bizə məlum olan ev heyvanlarını demək olar ki, hamısının əhəlləşdirilməsi. Demək, 1, 3 və 5. 58. Azərbaycanda 12-8-ci minillikləri və 6-4-cü minillikləri əhatə edən dövrlərə aid ümumi cəhətləri müəyyən edin. 1. Misdən əmək alətlərinin hazırlanması. Bu yanlışdır, mezolitdə mis yoxdur. Heyvanların əhəlləşdirilməsi. Bəli, heyvanlar hamısında əhəlləşdirilə bilər. 1-2-dir. Toxuculuğun insanların həyatında mühüm yer tutması. Xeyr, mezolitdə toxuculuq yoxdur. Qəbilə icmasının mövcud olması, bəli, biri də 4-dür. Tayfa da burada yoxdur, heç tayfaya baxmayaq. 59. Azərbaycan tarixinin əvvəlki dövrlərindən fərqli olaraq neolitdə insanlar ana xətti ilə qohumluq əsasında birləşirdilər. Bu fərq deyil. Təsərrüfatda əsas yerli məhsuldarlıq və əkinçilik tuturdu. Bəli, bu doğrudur. Çünki mezolitdə yaranır, neolitdə əsas olur. İnsanlar oturaq həyata keçmişdi. Bəli, bu da doğrudur. 2-3. Tayfa bunlara aid deyil. Daş dövrünə aid olan xüsusiyyəti müəyyən edin. Çaxmaq daşı və dəvə gözündən əmək alətlərinin hazırlanması. Bəli, bu aiddir. Dini mərasimlərin icrası üçün ibadətgahların tikilməsi. Bu yanlışdır, Tuncdadır. Xış əkinçiliyi Tuncdadır. Köçmə yalaq maldarlığı Tuncdadır. İnsanların mikrolit əmək alətlərindən istifadə etməsi. Bəli, biri də 5-dir. Yeni istehsal sahələrinin meydana gəlməsi, yeni məşğuliyyət sahələrinin meydana gəlməsi Tunc dövründədir. Yeni sənətkarlıq sahələrinin meydana gəlməsi isə neolitdədir. Yəqin ki, yeni sənətkarlıq sahələrinin meydana gəlməsi nəzərdə tutulur. Demək, 61. Daş dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Quruçay mədəniyyəti mövcud olması aiddir. Bağçılıq, bostançılıq orta Tuncdur, aid deyil. Kollektiv dəfn etmə aid deyil, erkən Tuncdur. Ayaq hərəkətə gətirilən dolu çarx aid deyil, son Tuncdur. Ox və kamanın ixtira olması, bəli, daş dövrü mezolitdədir, biri də 5-dir. Saxsı qabların istehsalına başlanması isə neolitdədir, bəli, yeni daş dövrünə aiddir, biri də 6-dır. 62. Azərbaycanda ibtidai icma quruluşuna aid hadisələrin xronoloji ardıcıllığı. Heyvanların əhəlləşdirilməsinin başa çatması eneolitdir, ilk əkinçilik mezolitdir, qəbilə üst paleolitdir, neandertal adam isə orta paleolitdir. Deməli 4, 3, 2 və 1 olacaq. 63. İbtidai maldarlığın əsasının qoyulması mezolitdir, insanların toxuculuqla məşğul olmağa başlanması neolitdir, Tuncdan əmək alətləri Tuncdur. Ona görə olacaq 1, 2, 3. Xronoloji ardıcılığı müəyyən edin. Müasir insan tipinin yaranması üst paleolitdir. İlk şəhər mərkəzlərinin yaranması orta Tuncdur. Mənimsəvən təsərrüfatından istehsal təsərrüfatına keçidin əsasının qoyulması mezolitdir. Deməli, 1, 3, 2-dir. 64-də. Azərbaycanda ibtidai icma quruluşuna aid olan hadisələrin xronoloji ardıcılığı yenə tayfanın yaranması erkən Tuncdur. Qədim insanların ilk dəfə oddan istifadə etməsi alt paleolitdir. Ağıl insan üst paleolitdir. İbtidai maldarlıq mezolitdir. Deməli 2, 3, 4, 1 olacaq. 65-də. 66. Xronoloji ardıcılığı müəyyən edin. Duluzçuluğun yaranması neolitdir. Boyalı qablar mədəniyyəti orta Tuncdur. Ata xaqanlığının ana xaqanlığını əvəz etməsi erkən Tuncdur. Heyvanların əhəlləşdirilməsinə başlanması isə mezolitdir. Demək 3, 4, 1, 3, 2 olacaq. 67. Paleolit dövrü
67. Paleolit dövrü neolit və eneolitə aid hadisələri götürəcək. Paleolitə aiddir. Qəbilə icmasının meydana gəlməsi. 1-ə A. Neolitə aiddir. Dəri işləmənin meydana gəlməsi. 2-yə B. Eneolitə aiddir. Əkinçiliyin maldarlıqdan ayrılması heç birinə getməyəcək. Eneolitə gedəcək D. İlk metalın əldə edilməsi. Heyvanların əhəlləşdirilməsi isə mezolitdir. Heç birinə getməyəcək. Uyğunluğu müəyyən edin. Mezolit, neolit, erkən tunç dövrünə aid hadisələri seçəcək. Əkinçiliyin maldarlıqdan ayrılması. Bu erkən tuncdur. Əhalinin oturaq həyata keçməsi 2-yə gedəcək. Ox və kamanın yaradılması 1-ə gedəcək mezolitə. Köçmə yaylaq maldarlığının meydana gəlməsi erkən tunca gedir. İbtidai maldarlığın əsasının qoyulması isə mezolitə gedəcək. 69. Bacarıqlı və ağıllı insana aid Venn diaqramı. Ulu icmada yaşamışdılar. Demək, bu 1-ə gedəcək. 1-ə A. Daş, sümük, ağac əmək alətlərindən istifadə edilmişdir. B ortaya. Ox və kamanı ixtira etmişdir. C 2-yə. İlk dəfə təbii oddan istifadə etmişdi. Bacarıqlı insan. 1-ə D. Qəbilə icmasında yaşamışdı. Ağıllı insan. 2-yə isə Y. 70. Bacarıqlı və ağıllı insana aid cəhətləri göstərəcək. Alt paleolit dövründə yaşamışdır. Bacarıqlı insan. 1-ə A. Rabitəli nitqə malik deyildi. Bacarıqlı insan. 1-ə B. Oddan istifadə etməyi bacarmışdılar. 3-ə C. Ortaya gedəcək. İkisinə də aiddir. Heyvanları həlləşdirmişdir. Ağıllı insan. 2-ə D. Toxuculuq və duluzçuluqla məşğul olmuşdur. Ağıllı insan. Məsələn, uşaqlar, bu cür testləri tapmaq üçün ağıllı insan, yəni biraz ağıl inkişaf etmiş insan nəyi bacara bilər? O cürdə tapmaq olar. Heç bilməsəz belə ki, ağıllı və bacarıqlı insan hansı işlərlə məşğul olur. Yəni, məntiqlə tapmaq olur. 71-ci test. İbtidai icma quruluşuna aid uyğunluğu müəyyən edin. Ana xaqanlığı və ata xaqanlığı. İkinci böyük ictimai əmək bölgüsü. Ata xaqanlığı. Saxsı qablarını tez anda ayaqla hərəkətə gətirən dolu çarxı. Ata xaqanlığı. Son tunç. Mikrolit əmək alətlərindən istifadə edilməyə başlaması. C 1-ə. Əhalinin oturaq həyata keçməsi. Neolitdir. D 1-ə. Daşdan ilk dəfə əmək alətlərinin hazırlanması isə heç birinə getmir. Ulu icmaya aiddir. 72. Təxminən 35-12-ci minilliklər arasındakı dövr, yəni üst paleolit. Eradan əvvəl 6-4-cü minilliklər isə eneolit. Demək, üst paleolit və eneolit aid hadisələri hərəsini öz yerinə qoyacaq. Ana xaqanlığının ata xaqanlığı ilə əvəz edilməsi. Bu yanlışdır, yəni heç birinə getmir, çünki erkən tuncdur. Misdən ilk dəfə istifadə edilməsi gedəcək 2-yə. Üst paleolit kimi xarakterizə edilməsi gedəcək 1-ə. Müasir insan tipi D, ağıllı insan gedəcək 1-ə, yəni üst paleolitə. Dairəvi yaşayış evləri isə eneolitə 2-yə gedəcək. Uyğunluğu müəyyən edin. Təxminən 100 min il bundan əvvəldən, eradan əvvəl 35 min il əvvələ qədərki dövrü əhatə edir. Demək, burada gedir söhbət orta paleolitdən və 12-8-ci minilliklər isə mezolit. Demək, bu dövrlərə aid hadisələri paylaşdıracaq. Daşdan əmək alətlərinin hazırlanmağa başlanması. Demək, bu ilk insanın yaranmasından 100 min il əvvələ qədər olan hadisə olduğuna görə heç birinə getməyəcək. İlk əkinçilik vərdişlərinin yaranması. B gedəcək 2-yə, mezolitə. Orta paleolit dövrü kimi xarakterizə edilməsi. C gedəcək 1-ə. Mikrolit əmək alətlərinin hazırlanması gedəcək 2-yə, mezolitə. Neandertal insan tipi gedəcək 1-ə, Y1-ə. Yəni, orta paleolitə. Uyğunluğu müəyyən edin. Paleolit, mezolit və neolitə aid hadisələri paylaşdıraq. Demək, saxsı qabların hazırlanması. A gedəcək neolitə 3-ə. Xış əkinçiliyi heç birinə getmir, çünki tuncdur. Mikrolit əmək alətləri gedəcək mezolitə. İstehsal təsərrüfatına keçidin əsasının qoyulması. Demək, bu gedəcək mezolitə. D quruçay mədəniyyətinin formalaşması isə paleolitə. Y1-ə. Testlər bu qədər. Dinlədiyiniz üçün sağ olun. Gələn dəfə tunç və dəmir dövrünü izah edəcəm.